Başqırıstandan müharibəyə yola düşən içkili çağırışçılar qəzaya uğrayıblar. Hadisə Tatarstan ərazisində baş verib. İçində 37 çağırışçının olduğu avtobus Kazana yığılma məntəqəsinə gedirmiş. Lakin sürücü idarə etməni itirərək magistral yolda dayanacağa çırpılıb. Hadisə şahidlərinin sözlərinə görə qəza sərxoş şəxsin özünü sükanın üstünə atması nəticəsində baş verib. Xatırladaq ki, sentyabrın 30-da Ufadan daha bir səfərbərliyə cəlb edilmiş dəstə döyüşlərə göndərilib. Onlar Demski rayonundan yola salınıblar. Gürcüstanda və Qazaxıstanda olmadığınız üçün sizə təşəkkür edirəm deyə hərbi komissar gedənləri ruhlandırıb.